Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Bugün sizlere Mart ayı bürs prognozunu təqdim edirik. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Hoş izləmələr. Qoç. Martın ilk yarısı pul və maliyyə məsələlərini xərcləyəcəyinizi və bu məsələlərdə aktiv vaxt keçirəcəyinizi vurğulayır. Bu ay dost və sosial mühitinizlə çox vaxt sərf edə bilərsiniz. Ən əsası, bu ay bəzi mövzularda iddialı və fərqli fikirləri ilə menedərinizi heyran edə bilərsiniz, həm də daimi və möhkəm fikirləri olan layihələr də istehsal edə bilərsiniz. Nəticədə müvəffəq olacaqsınız, ancaq sizə bir təzyiq hiss edə bilərsiniz və hər zamankindən daha intizamlı işləməyiniz lazım ola bilər. Bundan əlavə, bu ay xarici məsələlər sizin üçün əhəmiyyəti qazanacaq və xarici və ya beynəlxalq insanlarla münasibətlər üçün imkanlar ola bilər. Artıq münasibətlərdə olan oxucularım xarici iş və pul imkanlarından əldə edilə bilər. Ancaq xüsusilə ayın ikinci yarısında xərcləməyinizə diqqət yetirməyi təklif edirəm. Çünki xərcləriniz artmaq olar və bu, büdcənizin sarsılmasına səbəb ola bilər. Buğa. Mart ayının ilk yarısı qabığınıza çəkilməyinizə səbəb ola bilər və xüsusilə də münasibətlərdə daxili bir sorğuya girmə ehtimalı var. Heç bir əlaqəsi olmayan oxucularım, xəbərdar olmadıqları və bilmədikləri bir insanla yeni bir sevgi üçün üzə bilər. Bəzi oxucularımız bu ay fiziki görünüşü və görüntüsündə bəzi dəyişikliklər etmək istəyə bilər. Ayın ikinci yarısında rabitə və ictimaiyyət sizin üçün əhəmiyyət verməyə başlayacaqdır. Yeni bir təlim və ya layihə cəlb edilə bilər. Yeni ayın ikinci yarısında qazancınız və hətta qazancınızı artırmaq üçün qazancınız və hətta imkanlarınız haqqında əhəmiyyətli inkişafları görə bilərsiniz. Bu ay iş məqsədləri üçün iş planları ortaya çıxa bilər. Stres səbəbiylə az sağlamlıq problemlərinə qarşı diqqətli olmaq və bəzən bəzi məsələlərin bizə nəzarət altında olmadığını unutmayın. Əkizlər. Ayın ilk yarısında hakim planetinizin sərf təsiri səbəbindən bəzi problemlər və anlaşılmazlıqlar, xüsusən də ünsiyyət məsələlərində baş verə bilər. Ayın ikinci yarısından gəlirinizdə bəzi artımlar ola bilər. Yenə də ayın ikinci yarısına qədər enerjiniz artacaq və özünə inamınız həmişəkindən daha çox olacaqdır. Bu, ətraf mühitinizdən təkəbbürlü kimi görünməyinizə səbəb ola bilər. Bu ayın sonuna doğru işlə bağlı bəzi maneələr və məhdudiyyətlər ola bilər. Bu, əslində, himnin bir fürsəti və toxunuşudur. Bu aydan etibarən bəzi oxucularımdan bəziləri iş yerlərini dəyişdirmək potensialına sahib ola bilərlər və bəzi oxucularımız da iş və kariyera sahəsində böyük layihələrdə iştirak etməyə başlaya bilərlər. Bir sözlə, bu ayın etibarilə kariyera sahəsində çox çalışmaq lazım ola bilər. Hərçəng. Bu ay şans sizin üçün olacaq və bu, kariyera məsələlərində bəzi yaxşı imkanların olmasına vəsilə olacaqdır. Bir müddət iş və kariyerada məcbur oldunuz, ancaq bu ay bəzi imkanlar əldə edə bilərsiniz və hətta bəzi oxucularımın hətta yeni iş təkliflərinə də gələ bilər. Təsvirinizdə bəzi dəyişikliklər etmək istəyə bilərsiniz və hətta etdiyiniz dəyişiklik ətrafınızın əsas dəyişməsi kimi qəbul edilə bilər. Bəzi oxucularımın iki tərəfli münasibətlərdə müzakirələr və münaqişələr, habelə ayın ilk yarısında olmayan qəfil xərclər üçün açıq ola biləcəyi vaxtlar ola bilər. Xarici məsələlərdə bəzi inkişaflar ola bilər. Xaricdə yaşayan yaxınlarınız üçün gündəm baş verə bilər və ya səyahət planında iştirak edə bilərsiniz. Şir. Martın ilk yarısı pul və maliyyə məsələlərində çox şanslı ulduz fallarından biri olacaqdır. Deyə bilərəm ki, maddi gəlir və ya gözləmədiyiniz yerdən gələcək bir pul sizi sevindirəcəkdir. Bu ayın ikinci yarısında xarici məsələlər və xarici əlaqələr sizin üçün ön plana çıxacaq məsələlər arasındadır. Xüsusilə iş üçün qısa bir səyahət planı ola bilər. 13 Mart tarixinə özünüzə yeni hədəflər qura bilərsiniz və bu hədəflərə çatmaq üçün sistemin dəstəyini əldə edə bilərsiniz. Bəli, şans sizin üçün olsa da, gələcəkdə çox çalışmalı ola bilərsiniz. Bu, sosial həyatı ümid etdiyimizdən daha az vaxt sərf etməyinizə səbəb ola bilər. Ayın sonundan artıq həyatınızla bağlı iddialı qərarlar qəbul edə və bu səbəbdən bəzi dəyişikliklər edə bilərsiniz. Qız. Deyə bilərəm ki, Mart ayının ilk günləri sizin üçün biraz çətin olacaq. Fikirlərinizdə və ünsiyyətinizdəki bəzi problemlər səbəbindən özünüzü qurban psixologiyasına asanlıqla qoya bilərsiniz. Bu vəziyyətdən fərqli olaraq şanslı inkişaflar sizi gözləyir. Bununla birlikdə iş sahəsində diqqət yetirməli olduğunuz məsələlərdən biri həmkarlarınızın qeyri-səmimi olacaqdır.
Martın ikinci yarısında maliyyə sabitliyi olacaq və parlamağa başlayacaqsınız. Bu ayın etibarilə fiziki görünüşünüzdə bəzi dəyişikliklər etmək istəyəcəksiniz və ətrafınızda yüksək dəstəklənəcəksiniz və qiymətləndiriləcəksiniz. Bəzi oxucuların bu ay münasibətlərində bir quruluşa girə və evliliyə doğru addım ata bilərlər. Tərəzi. Bu ay həyatınız və özünüz haqqında vacib və böyük qərarlar qəbul edəcəksiniz. Mart ayının ilk həftəsində əldə etdikdən sonra müvəffəqiyyət qazana və xüsusilə çalışdığınız layihələrdə bunu qiymətləndirə bilərsiniz. Bəli, ilk həftə çox parlaq olmayacaq, amma yaxşı xəbər budur ki, üfüqdə işıq var və daha az səbr deyirəm. Bəzi oxucularımın hətta ikinci həftəyə qədər kariyera addımlarına qalxa bilərlər. İki tərəfli münasibətlərdə də şanslı və aktiv bir ay sərf edəcəksiniz. Münasibət problemlərini həll etməyə və hətta bakalavrın həyatına yeni və davamlı tərəfdaş namizədi qəbul edə bilər. Yalnız ayın sonuna diqqət yetirməyi tövsiyə edirəm. Ətrafınızı poza bilərsiniz və ya anlaşılmazlıqlar səbəbindən bəzi problemlər ola bilər. Əqrəb. Mart ayından etibarən sosial nüfuzunuzla bağlı dəqiq qərarlar qəbul edəcəksiniz və səhnədəki olduğunu söyləyərək mövqeyinizdə dəyişiklik etmək istəyəcəksiniz. Bu qərar münasibətlərdə yaşadığınız qeyri-müəyyənliyə səbəb olacaqdır. Bir müddət iki tərəfli münasibətlər haqqında gərgin və narahatlıq hiss edirdiniz, amma yaxşı xəbər bu ayın bəzi yarısının baş verməyə başlayacaqdır. Sadəcə ayın sonuna diqqət yetirmək istəyirəm. Bəzi anlaşılmazlıqlar kimi yalnız bərpa etməyə başlayan münasibətlərinizi qurban verməyin. Deyə bilərəm ki, hisslərinizin yüksələcəyi bir anda olduğunuzu unutmadan sona qədər etibar edə bilərsiniz. Yalnız ay üçün xərclərdə həddindən artıq çox olmaq riski ilə diqqətli olmaq faydalıdır. Ox atan. Mart bəzi dəyişikliklərin sizin üçün başlayacağı bir ay olacaq və dəyişiklik həm iş sahəsində, həm də ev həyatında baş verəcəkdir. Bəzi oxucularımın bu ayı köçmək qərarına gələ bilər, həm də satın almaq, satmaq, dəyişdirmək və ya təmir etmək məsələlərini də deyə bilərəm. Ayın ilk yarısı sizi maliyyə və pulda dəstəkləyir və bəlkə də bir müddət gözlədiyiniz pul bu ay gələ bilər. Önümüzdəki dövrdə kariyera addımlarına dırmaşmağa başlaya bilərsiniz və bəziləri mənim vahidlərində gələcəyini şübhə altına ala bilər və dəyişiklik etmək istəyirlər. Pul axını sürətləndirməsi nəticəsində Saturn sizi xatırlatmaq üçün yaxın günlərdə özünüz və pulunuzu ağıllı şəkildə istifadə etməyə məcbur edəcəkdir. Bir sözlə, göy səndən bir kənara qənaət etməyinizi və zirvənizi kənara qoymağınızı istəyir. Oğlaq. Martın ikinci yarısından maliyyə mənbələrinizi təmin etmək və bəlkə də pulunuzu daşınmaz əmlaka qoşmaq qərarına gəlmək üçün investisiya etmək istəyə bilərsiniz. Bəzi oxucularımın bəziləri lüksə meyilli ola bilər və pulu texnoloji məhsullara bağlaya bilər. Ayın ikinci yarısı sizin üçün vacib və yorucu olacaqdır. Xüsusilə biznes karyerası sahəsində çox işləməli ola bilərsiniz. Ancaq düşünmürəm ki, intizamlı və çalışqan olduğunuz üçün çox çətin olacaqsınız. Xaricdə bir gündəm, plan və ya sevilənlər varsa, bəzi inkişaf və xəbərlər ayın sonuna qədər ola bilər. Ayın sonunda ünsiyyət diliniz sərtləşə və sizə qarşı təhqir edə bilər, diqqətinizi çəkməyi təklif edirəm. Ən əsası, anlaşılmazlıq və bəzi şayələr səbəbilə tərəfdaşınızla gərginlik ola bilər. Dolça. Bu aydan etibarən biznes və kariyeraya təzyiq hiss etməyə başlaya bilərsiniz. Ancaq uzun müddətdə səylərinizə görə pul alacaqsınız və gözlədiyiniz nöqtəyə çatacaqsınız. İşləmək üçün bəzi səbir və intizamlı vaxtlar olacaq. Bu ayın ikinci yarısı xüsusilə münasibətlər baxımından başlayacaq. Tərəfdaşınızla əlaqə qura bilərsiniz və daha çox vaxt keçirə bilərsiniz. Qazancınız bu ayın etibarilə də artacaq və daşınmaz əmlak alışı üçün qazancınızı qiymətləndirmək istəyə bilərsiniz. Bəzi oxucuların bu fikirləri reallaşdırmaq üçün uzun müddət kredit və ya sağlam olduğuna inandıqları layihələrə daxil ola bilərlər. Önümüzdəki dövrdə əlaqənizin gücünü və gələcəyini şübhə altına ala bilərsiniz. Balıq. Bu ay xərclərinizə diqqət yetirməyi məsləhət görürəm, çünki gələcək bir neçə ayda gəliriniz artacaq, xərcləriniz arta bilər. Oh, həddindən artıq risk götürmək əvəzinə bu fürsəti növbəti günlərinizi təmin etmək üçün qiymətləndirin. Fiziki görünüşünüzü dəyişdirmək üçün bəzi estetik toxunuşlara sahib olmaq istəyə bilərsiniz. Bu tələb ortağınız və ya yaxın dostlarınız tərəfindən müsbət qarşılanmaya bilər. Kariyera sahəsində bəzi şanslar əldə edə bilərsiniz və hətta bəzi təkliflər ağlınızı qarışdıra bilər.
Xüsusilə ayın ikinci yarısında ailənizdəki bəzi müzakirələr sizi əsəbləşdirə bilər. Bu ay az sağlamlıq problemlərinə qarşı diqqətli olmalısınız. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.